Gelen elime nakler. Подожди. Вика, там еще тебе пять. О, заводи полицию. Это уж там для малышей нету. Ukrayna'nın Azərbaycandakı səfirliyi önündə bir qrup şəxs tərəfindən bu ölkədə çarəsiz durumda qalan vətəndaşlara yardım məqsədi ilə qida məhsulları, dərman preparatları və s. toplanır. Toplanan yardımların qablaşdırılması və çatdırılması işinə çox sayda könüllü cəlb olunub. Sözü gedən könüllərdən biri yardım kampaniyası gedişatı haqqında kanalımıza müsahibə verib. Allah millətimizin canını sağ eləsin. Biz bugünkü gündə 3-cü gündür ki, Ukrayna xalqına humanitar yardım yığırıq. Yardımların ibarət olduğu tibbi ləvazimatlar, ərzaq, quru ərzaqlar, uşaq pampersləri, qida məhsulları. 3-4 fura, 4 fura yola salınıb. İnşallah ardıcılıqla davam edir, yenə gətirirlər. Sağ olsunlar. Allah bəşəriyyətimizi bu bəladan qorusun inşallah. Aktivlik səviyyəsi çox yüksəkdir. 1000-1400-dən yuxarı insan artıq yardım qeydiyyatdan keçib gətirirlər. Sağ olsunlar. Allah olsun. Nə vaxt yola düşəcək ilk tür? Sizə məlumat verirlər. Yük tam hazır olan kimi təyyarə ilə yəqin yola salacaqlar. Yüklər bir ambara yığışır, yığıldıqdan sonra yola salacaqlar. Tibbi ləvazimatlara. Tibbi ləvazimat əsas. İndi bütün gələn yardım gətirənlərə də biz xəbərdarlıq edirik ki, yaxınlarına məlumat versinlər ki, tibbi ləvazimat gətirsinlər. Thank you.